İmişli rayonundan həqiqi hərbi xidmətə çağırılmış və Murovdağda xidmət etdiyi bildirilən Elnur Bəhrəmoğlu Əsgərzadə vəfat edib. Yaxınlarının sözlərinə görə o iyunun 7-sində başından güllə yarası alıb və Gəncə Şəhər Hospitalına yerləşdirilib. O gündən indiyənədək koma vəziyyətində olan əsgəri həyata qaytarmaq mümkün olmayıb. Bu barədə indiyənədək Müdafiə Nazirliyi ictimaiyyətə məlumat verməyib. Elnur Əsgərzadə iyunun 19-da İmişli rayonunun Qaralar kəndində dəfn edilib. Hərbçinin dəfn mərasimində Müdafiə Nazirliyinin, İmişli rayon icra hakimiyyətinin rəsmiləri və rayon ictimaiyyətinin nümayəndələri iştirak etdiyi bildirilir. Müdafiə Nazirliyi faktla bağlı hər hansı açıqlama verməyib. Həm Gəncə şəhər baş polis idarəsində, həm də Kəpəz rayon polis şöbəsində polislər mənə elə işgəncə verirdilər ki, əminəm heç əsirlərə elə işgəncə verilmir. Belimi sındırmaq üçün o qədər vurdular. Şükür ki sınmadı. Əl ayaqlarımı bağladılar, sonra özümü də stula bağladılar. Məni stul qarışıq divara, yerə, hara gəldi çırpırdılar. Gəncə hadisələrinə görə həbs olunan Vüqar Xudiyev iyunun 19-da məhkəmədə danışıb. 7 il həbs cəzası almış Vüqar Xudiyev iyunun 19-da apellyasiya məhkəməsində ifadə verərkən işgəncələrdən danışıb. Deyib ki, o qədər döyülmüşdü ki, qabırğalarının bir neçəsi sınmışdı. 2 ay yerdən qalxa bilmədim. Rusiya Federasiyasının Ural Hava Yolları şirkətinin rəsmi mətbuat orqanı olan UAM jurnalında Azərbaycan Respublikasının ərazi bütövlüyünə qarşı təxribata yol verilib. Xəbər verilir ki, jurnal öz səhifəsində Günəşli Ermənistana vertolet turları adlı reklam yerləşdirib. Reklamda Dağlıq Qarabağ Ermənistan ərazisi kimi göstərilməklə yanaşı, həm də işğal edilmiş ərazilərə vertolet turlarının təşkil də qeyd edilib. Qeyd edək ki, Ural Hava Yolları şirkəti Azərbaycanla da yaxından əməkdaşlıq edir və Bakı, Gəncə və Lənkərana müntəzəm hava uçuşları həyata keçirir.